Prezident İlham Əliyev aprelin 16-sında Hacıqabulda yenidən qurulacaq Şirvan suvarma kanalının təməlini qoyub. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Riza Ərəmikaylov dövlət başçısına görüləcək işlər barədə məlumat verib. Bildirilib ki, 1958-ci ilə istifadəyə verilən və ölkənin ikinci ən böyük kanalı olan torpaq məcralı Yuxarı Şirvan suvarma kanalı 8 rayonun 112 min hektardan çox əkin sahəsini suvarma və yaşayış məntəqələrini məişət suyu ilə təmin edir. Su ötürmə qabiliyyəti saniyədə 78 kubmetr və uzunluğu 122 kilometr olan kanal 65 ildən artıq fasiləsiz istismar edildiyi üçün deqradasiyaya uğrayıb. Yuxarı Şirvan suvarma kanalının infrastrukturunun bərpası məqsədi ilə Dövlət Başçısı onun yenidən qurulması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Yuxarı Şirvan suvarma kanalının adı dəyişdirilərək Şirvan suvarma kanalı adlandırılıb. Bildirilib ki, agentliyin sifarişi ilə Türkiyənin su yayım məsləhətçi şirkəti tərəfindən Yuxarı Şirvan kanalının yenidən qurulması üzrə texniki iqtisadi əsaslandırma sənədləri və 4 mərhələdə İşçi layihə hazırlanıb. Sonra dövlətimizin başçısı tədbirdə çıxış edib.